Dostlar, hazırda Miami'dəyik və Miami'də Versace'nin evindəyik. Əslində Versace'nin evi hazırda restoran və oteldir, amma burada ABŞ tarixinin ən böyük cinayətlərindən biri baş verib. Hazırda sizə mansionu göstərəcəm, həm də bununla bağlı məlumat verəcəm. Çox maraqlı yerdir, fərqli ab-havası, atmosferi var. Villa 1930-cu ildə Dominikanlı memar tərəfindən tikilib və 1992-ci ildə Versace buranı görüb, bəyənib və 2,9 milyon dollara satın alıb. Təbii ki, villa alınandan sonra ora yenidən dizayn olunub və Versace buranın dizayn olunmasına milyonlarla dollar pul xərcləyib. Çünki həm dizaynlar fərqlidir, həm də burada qızıldan istifadə olunub. Villanın ən maraqlı, ən diqqət çəkən yeri isə bax bu havuzdur. Havuzda elə 24 karatdan çox qızıl istifadə olunub və burada naxışlarda əsas motiv meduza başıdır. Çünki Versace brendinin əsas motivi də meduza başıdır. Amma bu villa Versace'yə uğur düşərli olmur, uğur gətirmir. Çünki Versace şəhər gəzintisindən qayıdarkən pilləkənlərdə elə güllələnərək öldürülür. Bu isə ABŞ tarixində qanlı faciələrdən biri hesab olunur və daha sonra bu hadisədən sonra villa daha da məşhurlaşır və bu villanı görmək üçün dünyanın hər yerindən axışıb Miami Beach-ə gəlirlər.